Bismillahilə vəlhamdülillah və səlatu vəs salamə alə rasulillah. Əşhedü an la ilaha illallah vəhdehu la şerikə läh. Və eşhedü an Muhammədən abduhu və rasuluhu. Amma ba'd. Cəhiliyyə məsələlərindən olan 57-ci və 58-ci məsələ Cəhiliyyə əhlinin Allahın kitabını təhrif etməsi və Allahın kitabında dillərini əyməsidir. Şeyx buyurur çu onlar kəlməni öz yerindən təhrif edirlər və kitabda dili əyirlər. Necə ki Allah al subhanə və təala İsa surəsinin 46-cı ayəsində buyurur ki: "Min allazina yahaddu yuharrifuna al-kalimə 'amma wadi'hi wa yaquluna sami'nə wa ata'nə wa asma'a ghayra musma'i wa ra'nə layyan bi'alsinatihim wa ta'nəf fid-din." Yehudilərdən bəziləri kəlmələrin yerini dəyişdirir, təhrif edir dillərini əyərək və dinə tənə vuraraq eşiddik və asi olduq. Əşidilməyəni eşid, bizə qayğı göstər deyirlər. Şeyx vurur ki, kəlmələri öz yerindən təhrif etmək onun ya hərflərini dəyişdirməkdir və ya xud mənasını başqa yerə yozmaqdır. Necə ki bu kitab əhlinin xəviz peşəsidir. Onlar kəlmələri yerindən dəyişdirirdilər ya ləfzlərini dəyişməklə və ya xod mənalarını dəyişməklə və öz təfsirindən başqa təfsir verməklər. Və ələcə də hər kim ki Allah subhənahu və təala'nın çalamını təhrif edir həmin insan cahiliyyə əhlinin məzhəbindədir. Və bütün batil əhli İslama mühalif olanlar istəyir zəlalət firqələrindən olsun hansı ki, İslama özlərini nisbət edirlər, onlar hamısı dəlilləri təhrif edirlər ki, onların məqsədlərinə və məzhəblərinə uyğun gəlsin. Ya bunu ləfzlərini təhrif etməklə olur və ya xud mənalarını təhrif eləyib öz təfsirindən başqa təfsir verməklə Və bu da Cəhiliyyə əhlinin mirasıdır ki, onlardan miras qalaq. Vacib odur ki, insan Allah subhəna və təala-nın nazil etdiyinə ləfzləri və mənaları ilə iman gətirsin və eləcə də onunun gərəkdirdiyi şeyə əməl etsin. Onu dəyişmədən, təhrif etmədən vacib olan budur isteyir onun havasına muvafiq olsa, havasına və rəğbətinə muvafiq olsa, istəyin mukhalif olsa belə. Sənin istəyivə, rəğbətivə, xavva mukhalif olsa belə, uyğun olsa belə səh vacib odur ki, Allah subhanu təalanın nazil etdiyinə mənaları ilə, ləfzləri ilə iman gətirib, onu gələcəldirdiyi şeylərə əməl edəsən. İndi hal-hazırda xabis təməl və prinsip sahibləri var. Batil məzhəblərdən onlar peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olan səhih hədisləri yozurlar və onlara özünün təfsirindən başqa təfsir verirlər. Niyə? O həmin hədisləri rədd etməkdən və təkzib etməkdən aciz qalarlarsa belə belə yollara əl atdılar. Və bu da Cəhiliyyə əhlinin yoludur. Yahudilərin yoludur. Vacib odur ki, möminə vacib odur ki, Allahın kitabına hörmət eləsin. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə hörmət eləsin. Onların ikisinə həm ləfzi ilə, həm mənasıyla iman gətirsin. Allahın istədiyi kimi və peyğəmbərin istədiyi kimi dəlilərin mənalarını yozmasın, ləfzlərini dəyişməsin. nə artırmaqla, nə də nədə naqisləşdirməklə və batili yayıb yeritməsin. Subhanak Allahumma wabihamdik, əşədu əllə iləhə illə əntə, əstəğfirukə və töbə. Ağır video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə Videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyirə vəsilə olun. Unutmayın ki, elin paylaşıldıqca artar.